Xarici ölkələrdən birinin vətəndaşının təsiri altına düşərək ölkə ərazisində narkokuryerlik edən şəxslər saxlanılıb. Saxlanılan 5 nəfərdən külli miqdarda müxtəlif növ narkotik vasitələr aşkarlanıb. Əməliyyatı Nəsimi polis həyata keçirib. Nəsimi rayon polis idarəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri ilə narkotik maddələrin qanunsuz dövriyyəsində şübhəli bilinən paytaxt sakinləri Sadiq Seyfullayev, Namiq Kazımov və Elmik Kazımov saxlanılıb. Onların üzərindən satış üçün hazır şəkildə qablaşdırdıqları narkotik vasitə heroin və psixotrop maddə metamfetamin aşkar edilib. Keçirilən digər bir əməliyyatla isə Bakı şəhər sakini Vüqar Qafarov da saxlanılıb. Onun üzərinə və idari ehtiyat avtomobilə baxış zamanı ümumi çəkisi 105 gram olan heroin və bir ədəd elektron tərəzi aşkar edilib. Vüqar Qafarov ifadəsində narkotik vasitəni Instagram sosial şəbəkəsində tanış olduğu xarici ölkə vətəndaşından onlayn yolla satmaq məqsədi ilə aldığını bildirib. İnternet vasitəsilə gələn almışdım, bir aydır ki, mən onun satışına məşğul idim. Nəsim İran polis idarəsinin əməkdaşları saxladılar. Mənim üzərimdə külli miqdarda narkotik vasitə aşkar olundu. Belədiyim əməldən də peşmanam. Əvvəllər məhkum olunmuş Nəcəf İsazadə narkokuryerlikdə şübhəli bilinərək saxlanılıb. Onun üzərindən heroin və metamfetamin aşkar edilib. Araşdırma zamanı saxlanılan şəxslərin sosial şəbəkələrdə tanış olduqları xarici ölkələrdən birinin vətəndaşının təsiri altına düşərək ölkə ərazisində narkokuryerlik etdikləri və həmin şəxsin qaçaqmalçılıq yolu ilə göndərdiyi narkotik vasitələrin paytaxt ərazisində satışını təşkil etdikləri məlum olub. Faktlarla bağlı Nəsimi rayon polis idarəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb.